Mənim əzizlərim, 3-cü Türk Dünyası Ədəbiyyat və Kitab Festivalı bir neçə gündür davam edir və məsləhətli şairlər xanımları, gözəlləri bu gün bura yaraşıq verir. Cəbər xan, xoş gördük. Necəsiniz? Maşallah. Şair xanımlarla bu gün bir arada sizin imza gününüzdür. Necədir vəziyyət? Görüşünüzə gələnlər var? Bəli, gəliblər. Çox sağ olsunlar. Kitablar verdik. Çox gözəl alimlərimiz gəldi, professorlarımız. Elmlər Akademiyası bura yaxındır. Ona görə də Folklor İnstitutu gəlirlər. Mən də görürəm. Bu tədbirin təşkilatçısı Xəyal Rızaya təşəkkür edirik. Bizim az saytına təşəkkür edirik rəhbəri Amar müəllimə və təşkilatçı bu xanım qızlarımızın hamısına təşəkkür edirik. Təşkilatı dəstəkdən biri var ki, bəzi poeziya məclisi də var. Uğurlar diləyirik. Bu da var loqoda, baxın. Var olun. Həqiqət xanım, necəsiz? Bəli, çox sağ olun, əzizim, şükür, yaxşı. Uğurlar gözəl, uğurlar. Siz yaxşı. Siz xanım, tanımadınız. Elmər Akademiyası, əməkdaşı. Laf gözəl, sağ olsun Elmər Akademiyası əməkdaşları. Mən neçə gündür buradayam. İlk gündən buradayam. Elə hamısı çox dəyər verirlər. Dəyər verənlər dəyərli. Dəyəriniz üçün təşəkkür edirik. Çox-çox sağ olun, var olun. Gənclər şurası, Gənclər şurası, Sədə Aygün Seyir. Çox sağ olun, çəkilişə görə dəvətə görə çox sağ olsun, Nailə xanım. İbrahim müəllimizin dəvətimizdə düzdür, burada yaxın olsa da. Amma şəxsən dəvətimizi nəzərə alıb, bura buyurub gəldilərini, bizim sərgiyə gəldiyinə görə onları təşəkkür edirəm. Çox sağ olun, var olun, sağ olun. Sadəxan, xoş gördük. Necəsiniz, yaxşıdır mı hər şey? Həqiqət xan, xoş gördük, necəsiniz? Var olun, təşəkkür edirəm. Səvar xanıma, mənə bu gün bu sərgiyə dəvət elədiyiniz üçün çox gözəldir. Bütün təşkilatçılara öz minnətdarlığımı, təşəkkürümü bildirirəm. Çox sağ olun, Nəzmin. Təşəkkür edirəm. Dünyanın gözəli Firuzə xanım. Necəsiz əzizim? Neyin üçün? Nə var? Mən də sizin hamınıza təşəkkürümü bildirirəm. Həm təşkilatçı Xəyal üçün. Bu gün rahat oturmuşsunuz. Sizi yürüyüşə aparmaq lazımdır. Və hamınıza can sağlığı, uzun ömür arzulayıram ki, hər arzu edirəm ki, belə bir tədbirlər keçirmişəm. Çox sağ olun. Könlümüzün xarı bülbülü var olasınız. Tutu xanım, xoş gördük. Necəsiz əzizim? Şükür Allaha, salamatçılıqdır. Rəhbəri olaraq Cavahir xanımın. Məleykə xanım. Üzr istəyirəm Məleykə xanım. Sözünə dəvətinə tez gəldim. Elə mənim də yerinə düşdü. Şəhidlər və qazilər adlı qazilərimizdən ibarət xatirələrdən gerçəklənən arzular adlı kitabım yenicə işıq üzü görür. Elə bak, ötən həftə. Elə mənə də yaxşı oldu ki, gəldim bu kitablarımı gətirim. Mübarəkdir, mübarəkdir əzim. Nə yaxşı ki, bu kitab festivalı var. Elə həm özümüz bir-birimizi görürük. Bu münasibətdə Cəmal xanıma yəni uğurlar arzulayıram və bütün kollektivimizə çox sağ olun. Hamınız bugün mübarəksiz, hamınız bugün milli geyimdə gözəlsiz. Var olun, Cəvahir xanım, uğurlar arzulayıram. Təşəkkür edirəm. Sizi gördüm, sevindim ki, bu gözəl festivalda siz də burada gözəl məkanda əyləşibsiniz. Uğurlar sizə.